Balıq yağı əlavələri sağlam insanlarda ürək xəstəliyi və insult riskini artıra bilər. Tədqiqat balıq yağı əlavələrinin ilk dəfə ürək damar xəstəliyi riskinin artması ilə əlaqəli olduğunu müəyyən edib. Yağlı balıqlar insan orqanizminin ehtiyac duyduğu omega 3 turşusunun ən yaxşı mənbəyidir. Samon, skumbra və alabalıq kimi yağlı balıqlardan əldə edilən balıq yağı iltihab əleyhinə təsirlər üçün, xüsusən də ürək damar xəstəlikləri, yüksək qan təzyiqi, anormal lipidlər və romatoid artrit olan insanlara tövsiyə olunur. BMJ Medicine jurnalında dərc olunan tədqiqata əsasən, balıq yağı əlavəsi yaxşı bir fikir kimi görünsə də, bu faydalı deyil.